Anam kardeşler, her vaxtınız xeyir olsun. Size bir tane sürprizim var. Neçə gündür ki, cemaat həqiqətən də bu uşağı tanıyanlar, istəyənlər yani bu uşağı axtarırlar. Allaha qurban olum, Allaha canım qurban olsun ki, bizim kardeşimiz geldi, çıxdı. Tağıyev Eşkin, İlqar oğlu. Tozun hası kəndi idi. Tozun aşağı üstü kəndi. Aşağı üstündə. Bak, mənim həm dəstək yoldaşımdır. Kardeş yanımdadır. Buradan da bir tane salamlarını çatdır. Mən bütün Azərbaycan millətini salamlayıram. Hamını təbrik edirəm. Allah'a şükürler, biz sağ salamat tapıldıq, gəldik, üzə çıxdıq. Hər kəsi salamlayıram. Xadan alaram. Mən Allah'a biraz həyəcanlıyam. Ola bilər ki, biraz fikrimi yaxşı çatdıra bilmədim. Hamınızı salamlayıram buradan. Bak, kardeş burada yanımdadır. Yəni, çox sevinirəm. Allah'a and olsun.